Ağır atletika üzrə 2 qat Avropa çempionu Ukraynalı Aleksandr Peleşenko ölkəsində Rusiya ordusuna qarşı gedən müharibədə həlak olub. Bu barədə Ukrayna millisinin baş məşqçisi Viktor Salabadnyanyuk məlumat verib. O, 30 yaşında vətəni uğrunda gedən döyüşlərdə dünyasını dəyişib. Peleşenko 2022-ci ilin fevralında başlayan müharibənin ilk günlərindən Ukrayna silahlı qüvvələrində xidmətə başlayıb. Aleksandr Peleşenko 2016 və 2017-ci illərdə 85 kilogram çəki dərəcəsində Avropa çempionu titulunu qazanıb. 2016-cı ildə Rio'da keçirilən Olimpiya oyunlarında 4-cü yeri tutub.